Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil âlemin ve'l âkibetu lil muttakîn. Essalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibina Muhammedin sallallahu aleyhi ve âlihi ve sellem. وعلى إخوانهم من النبيين والمرسلين وعلى الملائكة المقربين وعلى عبادك الصالحين رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي وأفوض أمري إلى الله بسم الله الرحمن الرحيم إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا. Hamdolsun alemlerin Rabbi olan Allah'a, selam olsun Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve alihi ve selleme, onun paç ehli beytine, ashabına, seyyidlere, şehitlere, şeriflere, velilere ve siz değerli kardeş ve bacılarımızın üzerine. Sizleri ve özümü ilahi tekvaya davet edirəm. Aziz ve değerli kardeşlerim, mühterem Müslümanlar, bugünkü cümə xütbəsinin mövzusu bəzi əxlaqi məsələlər haqqında olacaqdır. Allah Resulü sallallahu aleyhi ve alihi ve sellem bir hədis şərifində buyurur ki, qiyamət günü möminin tərəzisində ən ağır gələn əməl gözəl əxlaqı olar. Nə qədər mühüm bir məsələdir ki, gözəl əxlaq qiyamət günü əməl dəftərimizdə, əməl tərəzimizdə ən ağır gələn əməlimiz olur. Bugünkü xütbəni iki hissəyə bölmüşük. Xütbənin birinci hissəsində səhabələrin Allah Rəsuluna verib aldığı sual-cavab, ikinci xütbədə isə Allah Resulunun sahabelərə verdiği suallar. Enes İbni Malik'ten rivayet olunur. Buyurur ki Allah Resulü sallallahu aleyhi ve alihi ve sellem'den soruştuk ki müminin iman bakımından en üstün olanı hansıdır? Allah Resulü salavatullah buyurdu. En güzel ahlaka sahib olanları, müminlerin en üstün olanları hansıdır? Allah Resulü buyurdu, en üstün ahlaka sahib olanları. Bakın, bir Müslüman bir ömür hayat yaşayır. Bu yaşadığı ömürde Allah'ın istediği formada yaşayırsa Allah Resulunu sallallahu aleyhi ve alihi ve sellemi özüne örnek götürerek, onu özüne cüzgü ederek ona benzemeye çalışır. Allah Resulü sallallahu aleyhi ve alihi ve sellemin birçok meziyetleri, üstünlükleri, mucizeleri olubdu. Ama bunlara bakmayarak Uca Rabbimiz Kur'an içerisinde öz Resulunu överken buyurur, وَاِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ. Hakikaten sen büyük ahlak üzerindesin. Ne için belaydı? Çünkü Allah'ın Resulü Allah'ı görürmüşse yaşayırdı. Allah'ın Resulü bütün ömrünü Allah'la yaşayırdı. Allah'ın Resulü Allah necə istəyirdisə o cür yaşayırdı. Alimlerden biri buyurur ki, əslində əxlaq
Allah'ı görerek yaşamak ve Allah'ı görerek yaşayarken diğer insanların sana verdiği əzadan, cefadan Allah'a sığınmaqdır. Onların verdiği əziyyətlər, cəfalar sənin Allah'a yönelerek, Allah'ı görerek yaşadığına göre o kadar da sənə təsir etmir. Çünkü sən bir hədəf üçün, bir qaya üçün yola çıxıbsan. Bu çıxdığın yolda bir hədəfin var, Allah'ın razılığını kazanmaq. Allah'ın razılığını kazanmaq asandır, təbii ki, xeyir. Bu zaman yolunda bir çox əncəllər, maniyələr durmağa başlayacaq. Əxlaqlı olduğun halda səni əxlaqsızlığa çəkəcək insanlar olacaq. Əgər sən hər addımında, hər işində Allaha yönələrək Allahı xatırlayırsansa, ahirət üçün çalışırsansa, bu zaman o çətinliklərə, məşəqqətlərə sinə gələcək və uca Rəbbimizin razılığını qazanmağa çalışacaqsan. Hansı müsəlman daha dəyərlidir? Yenə sahabələr Allah Rəsulundan soruşur. Hansı müsəlman daha dəyərlidir? Dilindən və əlindən digər müsəlmanların zərər çəkmədiyi kimsə? Sahabə soruşur, Allah Rəsulu cavab verir. Və Allah Rəsulu başqa bir hədisində buyurur ki, müsəlman o şəxsdir ki, digər müsəlmanlar onun əlindən və dilindən zərər çəkməsin. Müsəlmanın dəyərini ortaya qoyur Allahın Rəsulu nə ilə? Dilinə və əlinə sahib çıxması ilə. Nə üçün ikisi bir yerdə çəkilir? Çünki insanı elə cəhənnəmə salan da, insanı insanlar içərisində hörmətdən salan da, insanı əxlaqi dəyərlərdən uzaqlaşdıran da bəzən dili və əli olur. Dil nə üçün öndə gəlir? Çünki insan dili ilə zəhərləyir, dili ilə acılayır, dili ilə Allahın kəbəsi olacaq. Qəlbləri qırır, arxasıca isə dilinin gücü çatmadığı yerdə başlayır fiziki gücünü işə salmağa, əli ilə zərər verməyə, əli ilə insanlara ziyan toxundurmağa. Və sahabə soruşanda ki, Allah Rəsulundan, insanların dəyərlisi kimdir? Allahın Rəsulu buyurur, dilinə və əlinə sahib çıxanlar. Əgər bir insan dilinə sahib çıxırsa, əlinə sahib çıxırsa, bu insanların dəyərlisi olandır. Mömin olaraq, müsəlman olaraq özümüzə sual verək. Ya bugün, ya dünən, ya ondan əvvəlki günlərdə, ya İslamda olduğumuz günlərdə, yaxud İslamdan əvvəlki cahiliyyət günləri, cahiliyyət illəri yaşadığımız halımızda, bu dilimizlə nə qədər könülləri qırdıq? Bu dilimizlə əl-fitnətu əşəddu minəl qatil. İnsanlar arasında, cəmiyyət içərisində fitnə salaraq, fitnə törədərək nə qədər insanların qətlinə səbəb olduq? Bu dilimizlə nə qədər insanları incitdik? Və onun üçün Allahın Rəsulu sadə görsənən, amma bir çox həqiqətləri içərisində saxlayan iki cümləsi ilə iki həqiqətlə ortaya qoyur ki, müsəlman o şəxsdir ki, müsəlmanların dəyərlisi o şəxsdir ki, dilinə və əlinə sahib çıxsın. Sahabələr yenə soruşur. Təbii ki, bunlar eyni vaxtda verilən suallar deyil. Müxtəlif vaxtlarda, müxtəlif hadisələrə görə verilən suallardır. İnsanların ən xeyirlisi kimdir? İnsanların ən xeyirlisi ömrü uzun olub, əməlləri də gözəl olanlardır. Diqqət yetirəcəyimiz yer nədir? Allahın Rəsulu buyurmur, insanların ən xeyirlisi ömrü uzun olandır. Ən xeyirlisi ömrü uzun olandır. Amma necə ömrü uzun olandır? Ömrü uzun olmaqla bərabər əməlləri də ən gözəl olandır. Allah sənə uzun bir ömür verib, bugün insanlara ən çox arzuladığımız dünyaya gəlməkləri ilə bağlı Allah sənə uzun ömür, arxasında can sağlığı versin.
Belki de bu can sağlığının yerinde veyahut da əlavə olarak onu artıra bilərik ki, Allah sənə uzun ömür və uzun ömrünlə bərabər gözəl əməllər etməyi nəsib etsin. Ömrə bərəkət qatan, ömrə gözəllik qatan, ömrə fəzilət qatan Allah Rəsulun da buyurduğu kimi gözəl əməllərə sahib olmaqdır. Səhabələr yenə soruşur, insanların ən pisləri hansılardır? Allahın Rəsulu buyurur, ömrü uzun olub, əməlləri də pis olan kimsələrdir. Ömür uzundur, əməl pisdir. Zərər və ziyandan başqa heç bir işi yoxdur. İnsanlar nə əlindən güvəndədir, nə dilindən güvəndədir, nə o insanın varlığından güvəndədir və qəlblərində də gizli olaraq bir duaları var. Allahım, bunu nə vaxt alıb aparsaydın, millətin, ümmətin, insanlığın canı qurtarsaydı. Digərinə edilən dua nədir? Allahım, bunun ömrünə daha bərəkət qataydın, ömrünü daha uzadaydın, əməllərindən, xeyirli işlərindən insanlar daha da faydalansaydı. Səhabə yenə soruşur, müsəlmanlıqda ən xeyirli iş nədir? Allah Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm cavab verir, yemək yedirmək, insanlara çörək vermək, əl tutmaq və tanıdığın, tanımadığın qarşına çıxan hər kəsə salam verməkdir. Bugün müsəlman olaraq baxırıq ki, heç uzaqda axtarmayaq, bəzən məscid cəmaatı belə bir-birinə salam verməkdə bir çəkincənlik yaşayır. Doğrudur, sünnətdə var ki, məscidə girərkən salam vermək gözəl bir əməl olmağına baxmayaraq, məscidə girdiyin zaman salam verməsən daha yaxşıdır. Çünki insanlar ibadətlə məşğuldur, namaz qılır, dua edir, Quran oxuyur, sən salam verdiyin zaman məcburdur ki, sənin salamına cavab versin. Amma məsciddən çıxdığımız zaman, məscidin həyatında qarşılaşdığımız zaman, şəhərdə gəzdiyimiz zaman bir müsəlman, bir mömini görürsə, salam Allahın ismidir və insanlar o salamı bir-birinə verdikləri zaman xeyir, dua, bərəkət arzulamış olurlar ki, onu da bir-birimizdən əsirgəməyək. Muhammed və Ali Muhammedə salavat zikriyə. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين والعاقبة للمتقين الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا محمد صلى الله عليه وآله وسلم رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي وأفوض أمري إلى الله بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر Sizləri və özümü ilahi təqvaya dəvət edirəm. Əziz və dəyərli müsəlmanlar, dedik ki, Allah Rəsulu əshabından soruşur, buyurur ki, sizə oruçdan, namazdan, sədəqədən daha üstün olan bir əməli söyləyim mi? Səhabələr diqqətlə dinləyir. Ən vacib olan əməl Allaha iman gətirməkdir. İman gətirdikdən sonra namaz İslamın şərtidir. Oruç İslamın şərtidir. Bunun üzərində Allah Rəsulu nə söyləyəcəkdir? Çox maraqlıdır. Allah Rəsulu ilə əshabın arasındakı münasibət çox fərqli olub. İstədikləri vaxtı Allah Rəsuluna istədikləri sualı verməyiblər. Bəzən gözləyiblər ki, bir bədəvi ərəb gəlsin, Allah Rəsuluna sual versin, o sualdan cavab alsınlar, onlar da eşitsin. Bəzən Allah Rəsulu bunlara sual veribsə, o sual da boşuna verilməyib. Səhabələr, söyləyin ey Allahın Rəsulu. Namazdan, orucdan, sədəqədən üstün olan əməl nədir? Mübarək Rəsul buyurur ki, münasibətləri pozulmuş, araları dəymiş,
iki kardeşinizin arasını düzeltmek. Zahiren sade bir iş. Bu o demek değil, biz namazı kılmayarak bu işe edeyim, orucu tutmayarak bu işe edeyim. Ama Allah'ın Resulü namaz ibadetinden de, oruc ibadetinden de, sedekeden de daha bir üstün ibadeti bizim dikkatimize çatdırır ki, bundan üstün olanı nedir? Arası değmiş, münasibeti pozulmuş, küsülü olan iki mümin kardeşinizin, din kardeşinizin arasını düzeltmek. Kur'an-ı Kerim'in Hucurat Suresinin 10. ayetinde Uca Rabbimiz buyurur, İnnemel mu'minune ihva. Birçok hatiplerimizin hitabetinde biz ayıya rast gelirik. Bütün müminler kardeştir. Ve hatta düşüncemizde öyle bir şey formalaşır ki sanki bu ayenin devamı yoktur. Bütün müminler kardeştir. Bu kardeşliğin arkasıca Uca Rabbimiz boynumuza bir hak koyur. Fe eslihu beyne ahavaykum. Eleyse müminler Müslümanlar kardeştirse فَأَسْلِحُوا بَيْنَ اَخَوَيْكُمْ Kardeşlerinizin arasını ıslah eleyin, düzeldin. وَاتَّقُ اللّٰهِ Allah'tan korkun, Allah'tan çekinin. لَعَلَّكُمْ تُرْحَمُونَ Böyle elediğiniz halde belki Allah size rahm eyle. Ve Allah'ın Resulü hadisinde buyurur ki, sahabeye sual verir, namazdan, oruçtan, sedekeden üstün bir ibadet isteyirsiniz, size göstereyim. Anladım, söyleyeyim. Sahabeler buyurur, ey Allah'ın Resulü, söyleyin. Buyurur ki, iki küsülü olan kardeşinizin arasını ıslah etmek, düzeltmek. Diğer bir yerde yine Allah'ın Resulü sahabesine sual verir. Cennete gitmek isteyirse, kim istemez ki? Sahabe de, beli ey Allah'ın Resulü, isteyirem. Bir cümle, sade cümle ama edilmesi çetin olan bir işçi. Özün için istediğin şeyleri kardeşlerin için de iste. Bazen adam, insan düşünür ki, belki Allah da, Allah'ın meleşleri de bizim ettiğimiz dualardan bezardı. Ne için? Ne isteyirse özümüz için isteyirik. Allah'ım onu ver, Allah'ım bunu ver, Allah'ım o işimi düzelt, Allah'ım bu işimi düzelt, Allah'ım bunu et, bunu et, bunu et, bunu et. Bazen emir formasında, bazen kahiş formasında, bazen yalvararak istediklerimizin ekseriyet özümüz için. Ama Allah'ın Resulü buyurur ki, biri birinize günah etmediğiniz ağızlarla dua edin. Sahabeler soruşur, ey Allah'ın Resulü, bu dediğiniz kelamın, hadisin sırrını açın bize, birbirimize nece günah etmediğimiz ağızla dua edeyim. Mübarek Resul buyurur ki, sen kardeşin için dua et, kardeşin senin için dua etsin. Ne sen onun ağzıyla günah etmedin, ne o senin ağzınla günah etmedi. Ve böyle ettiğiniz halde Allah için o kardeşlerinize ettiğiniz duaya hatır Allah da onun 10 katını size vermiş olar. Cennete gitmeyi isteyirsen, Mübarek Resul buyurur ki, özün için istediğin şeyleri kardeşlerin için de iste. Hem duamızda isteyek, hem işimizde isteyek, hem özümüze aldığımız ceyimde isteyek, yediğimiz yemekte isteyek, ümmetin halini, müminlerin halini, Müslümanların halini gözümüzün önüne getirerek, özümüze en güzel, hayırlı neyi isteyirse, bu fani dünyanı da gözümüzün karşısında canlandırarak, elimizin altında olan işçilere, yanımızda olan iş yoldaşlarımıza, kardeşlerimize de o güzellikler isteyek. Son olarak bu hadisi de seslendirip dayanırım. Allah Resulü buyurur ki, siz insanları mallarınızla razı salabilmezsiniz. Öyle düşünmeyin ki, ehsan süfresi açtım, 100 neferi doyurdum, o yetime yardım eledim, bu fakire yardım eledim. Bunun için de güler üz ve güzel ahlaklarınızla razı salın. İnsanlar nece razı kalar? Sizin onlara gösterdiğiniz güler üz ve tebessüm ve güzel ahlakla razı kalmış olanlar. Cümleniz mübarek olsun.